Azərbaycan Respublikasının Qarabağ ərazisində Rusiya sülh məramlılarının himayəsinə sığınmış sifarçı ermənilərin müqavimət hərəkatının fəalları Xocavənd rayonunun mərkəzində Xocavənd şəhərində aksiya təşkil ediblər. Moderatoras xəbər verir ki, Kafkaski Uzel nəşri bu haqda hərəkatın Xankəndindəki liderlərindən biri Tigran Petrosyana istinadla məlumat yayıb. Məlumata görə Xocavənddə sentyabrın 23-də təşkil olunmuş mitingə 500-ə yaxın separatçı, revanşist və irqçi əqidəli haik qatılıb. Onlar Azərbaycanın suverenliyi və ərazi bütövlüyü əleyhinə çıxışlar səsləndirib, dövlətimizin ərazisində qondarılmış separatçı terrorçu rejimin dünya birliyi tərəfindən müstəqil dövlət kimi tanınmasını tələb ediblər. Aksiyada eyni zamanda hazırda Xankəndində Araik Arutyunyanın başçılıq etdiyi xuntanın rüşvətxorluq və korrupsiyaya son qoyması tələbləri də ifadə edilib. Mitingin əsas təşkilatçısı olan Petrosyan bildirib ki, rayonlarda görüşlər davam edəcək. Onun sözlərinə görə gələn həftə Tərtər rayonunun işğal altındakı ərazilərində haikların Mardakert rayonunun icmaları adlandırdıqları məntəqələrdə də miting formasında aksiyalar nəzərdə tutulub, Azərbaycan polisinin yeri görünür.